Dostlar, deməli kəsə indi Ümid Partiyasının sırtıqlarına və həyasızlarına. Görün, nə baş verir. Hər şey gözünüzün qabağında olub. İndi baş verənlərə keçmişlə mən müqayisə edəcəyəm. Qiymət özünüz verin. Getdik. Bu hallarda Ümid Partiyasının adı nə üçünsə, indi mən bir daha belə bu məsələnin üzərinə getmək istəmirəm. Amma Tərtər məsələsi gələn zaman, hər zaman deyirlər ki, Ümid Partiyası yenidən öz fikrini bildirsin, yenidən məsələlərə necə deyərlər, bu necə ki 19 nəfər həbsdən azad olundu, 10 nəfərə bəraət verildi və yenidən bu mövzuya qayıdırlar ki, Ümid Partiyası mövqeyini dəyişibmi, yoxsa elə əvvəldən bu mövqedə idi? Mən bilmirəm, Ümid Partiyası öz mövqeyini izah eləmişdi, açıqlama vermişdi. Çox təəssüflər olsun ki, bundan demək, siyasi alver kimi istifadə edənlər oldu, kontekstdən çıxardanlar oldu və bu istiqamətdə şəxsən Ümid Partiyasının sədri İqbal Ağazadəni vurmaq üçün istifadə edənlər oldu. Bizim əzəldən mövqeyimiz o idi ki, 369 nəfər dindirilən adamın içərisindən çıxartsınlar. Bəlkə xəyanətkar olmuyor burada. 18 nəfər vətənə xəyanət maddəsi ilə həbs olun. Xəyanət faktoru da var. Əlbəttə var. Bir hissədə xəyanət faktoru var. Əlbəttə var. Var idi mi vətən xainləri? Əlbəttə var idi. Əlbəttə var idi. Onlar haqda ifşa olundular. Rəqəmləri böyüdürlər ki, miqyas böyüdür. 369 nəfər. Burada xəyanət var idi. O 369 nəfər cəlb olunanların içərisində erməni tərəfə işləyənlər var idi. 105 nəfəri, mən mahiyyətini danışmam, 105 nəfəri ekspert rəyi ortalığa çıxarsınsa, həkim ekspert rəyi, isə çox şey deyər o cinayət haqqında. Həddən artıq çox şey deyər. 105 nəfərin həkim ekspert rəyi çox ciddi faktlara söykənir. 369 nəfərdən 105 nəfəri zorlanma hadisəsində görə həkim ekspert rəyi verir. Mənim aldığım məlumat və bizim araşdırmamızın nəticəsində prosesi buldurulanlardan və istintaqın alınması və geri verilməsi, həm də daxil tədqiqatın dayandırılmasında belə Xanlar Vəliyevin də bu və ya digər şəkildə rol olub, yəni müsbət rol olub. O cümlədən Hikmət istiqamətində. Bəli, Hikmət. Birinci. Dostlar, bu adamların, bu gördüklərinizin hansının sırtıq, hansının həyatsız olduğunu özünüz müəyyənləşdirəcəksiniz. Çox xahiş edib, diqqətlə izləyin. Bunların bu elədi hərəkətlər, hər iki hərəmli, gəlməz aid. İqbal Ağaca da onun ətrafında. Bunlar sırtıqlıq edirlər, yoxsa həyasızlıq edirlər. Xanlar Vəliyevə məruz edən Hikmət Həsənov olub qanunsuzluqlarla bağlı. Və bunlar əslində o işgəncə sistemini mi dayandırıblar? Sistemini dayandırıblar, bəli. Orada olubsa, yenidən istintaq başladılmalıdır. Hətta baş prokurorluğa da yeganə partiya biz olduq ki, həmən proseslər başladılar. Bu dünən danışıb, 2000-dən qabaq danışırlar. 2022-ci də danışır. Bu boyda hadisə fakt ortadadır. Adamlar hələ də həyasızlıqlarını davam elətdirirlər. Yanında da bəyənəm müraciətimiz olmuşdu. Yazılı ərzə ilə də müraciət eləmişdik ki, yenidən araşdırılsın, cinayətkarlar öz cəzasını alsın. Günahsız biz izah eləmişdik, açıqlama vermişdik ki... Biz bilirik, mənə şəxsən materialların hansı formada, şişirdilmiş formada kim tərəfindən ötürülüyü də bəllidir. Sadəcə istəmirəm, görəvdə olan bir adam haqqında, yəni hərbi görəvdə, mülkü görəvdə olsaydı çox rahatça deyəm. Belə anladım ki, belə başa düşdüm ki, baş qərargah rəisi postu və quru qoşunları komandanı və rəisi komandanı postumuz boşdur. Bura kimlərsə təyin olunacaq. Kimlərsə təyin olunacaq. Bura təyin olunacaq adamlar bu hadisədən istifadə edib, ləkəri, ləkəri. Və Türkiyə təhsilli, Türkiyədə mövqəy olan, Türkiyənin də dəstəklədiyi, bu vətən müharibəsində mövqələr olan, imkan olan adamların hamısı bu və ya digər şəkildə ləkərləndirir ki, təki Nəcməddinin kadrları davam etsin prosesdə, Rusiyanın kadrları davam etsin prosesdə. Məsələ budur, oyuna getməsin heç kim. Günahsız həbs olunanlar azadlığa buraxılmalıdır. Günahsız öldürülənlər, günahsız cəza çəkənlərə kompensasiya verilməlidir və tələb edirdik. Hətta təklif eləmişdik ki, ictimaiyyət nümayəndələri ilə bir yerdə şəffaf aparılsın, jurnalistlər də nəzarət eləsinlər. Bizim mövqeyimiz buydu. Biz də istəyirik, ədalətli məhkəmə keçirilsin, ədalət öz yerini tapsın. Təəssüflər olsun, bundan istifadə elədilər bəzi adamlar. Onu kontekstdən çıxartdılar və bugün də efirlərdə onu görürük ki, bəzən kontekstdən çıxardırlar. Bugün Tərtər işinin yenidən aktuallaşdırılması, döyüşən generallarımızın hədəfə alınmasının bir səbəbi də Azərbaycan Silahlı Qüvvələrinin NATO standartlarına uyğun formalaşmasına qarşı olan qüvvələrdir. Əziz həmvətənlərim, dəyərli Azərbaycan Silahlı Qüvvələrinin sevdalısı olan insanlarımız, bu günlərin bizi
sapı bizden olan baltayla doğruyurlar. Sapı özümüzden olan baltayla qolbudaq etmək istəyirlər. Və bizim ən güclü yerimiz olan Azərbaycan silahlı qüvvələrini, onun döyüşən generallarını gözdən salmaqla məkirli düşmən öz məqsədlərinə yetmək istəyir. Və təəssüflər olsun ki, bu işdə də sapı özümüzdən olan baltalarla yanaşı, həm də xeyli sayda insanlarımızı saxta argumentlərlə, saxta sübutlarla inandırıb, bu proseslərdə Azərbaycan ordusuna qarşı aparılan bu çirkin kampaniyaya cəlb etməyə nail olublar. Burada məqsəd nədir? Burada bəzi mən ad saymaq istəmirəm. Regionçuluğa gedənlər var, regionçuluq qafası ilə düşünənlər var. Fikir verin, biz bu tərtər işini demək araşdıranda bir regionçuluq eləmişik, regionçuluq qafası ilə. Siz nə başa düşürsünüz bu adamların aşıqına dostlar? Tərtər məsələsində regionçuluğa getmədilər. İqbal Ağaza regionçuluq məsələsində İqbal Ağazadənin biraz siyasətdə öndə olmasına görə Yəni İqbal Ağazada haradadır ki? O bir PKK dövlü İqbal Ağazada haradadır ki? Göyə o qabaqdadır biz ona baxılıq edirik. Başa düşmədim. Biz cinayəti araşdırırıq. İşkəncə görə adam çıxır efirə deyir ki, məni başıma oynasıblar. İqbal Ağazada çıxır efirə deyir ki, yox. İşkəncənin qarşısını alıbdır xanlardan hikmət. İşkəncə görən deyir ki, mənə işkəncə hikmət verib. İqbal deyir, yox, yox, hikmət qarşısını alıbdır. Bunun qabaqda olmağa, bu nə danışır belə? Sadılar vurmağa, bundan istifadə elədilər, kontekstdən çıxartdılar ki, İqbal Ağazadə xanlar Vəliyevi müdafiə edir. Amma halbuki orada müdafiə olmamışdı, orada deməmişdi ki, adam aldığı informasiyanı, mən Naxçıvanla bağlı informasiya verirəm. Deyirəm ki, məndə olan informasiyaya görə bu hadisə belə olur. Bir məntiq də var axı, deyilmi Erman bəy? Məsələn, ola bilər ki, tutaq gedə, hər hənin öz fikri var, mən hamının fikirlərinə hörmətlə yanaşıram. Amma müəyyən məsələlər var ki, məsələn, tərtər məsələsində günahkarlar da ortadadır. Zərər çəkənlər də ortadadır, şahidlər də ortadadır və dünyasını dəyişən, necə deyərlər, o bizim, mən onları şəhid adlandırıram. Çünki min əzab əziyyətlə dünyalarını dəyişiblər və hərbi hissədə xidmət keçərkən dəyişiblər, onlar da şəhidlərimizdir. Maraqlıdır ki, məsələn, mən dəfələrlə bu sualı verirəm ki, bu hadisə ortadaydı, bu hadisə yayılırdı, bunun haqqında ətraflı söhbətlər gedirdi və bunun məsuliyyəti kimin üzərində idi? İki qurum var, Müdafiə Nazirliyi və Hərbi Prokurorluq, Bəli. Deyil mi? Onların bu məsələdən xəbəri var idi mi? Ola bilməz ki, deyəsiniz ki, yox, çünki var, bu bunların kimdir, bizə deyən olmayıb, o yoxdur. Onların xəbəri var idisa, bunun məsuliyyətini kim daşıyırdı? Onun məsuliyyətini Müdafiə Nazirliyi və elə onun əmrini verən, deyək ki, o vaxt qərargah rəisi kimidir, o daşıyırdı. Nəcməddin Sadıqov daşıyırdı. Nəcməddin Sadıqov daşıyırdı. Amma Nəcməddin Sadıqov nə qədər böyük səlahiyyəti var idi ki, məsələn, hərbi prokurorluğun işlərinə müdaxilə eləsin və yaxud da gəlsin. Mələtarım, baxın, sualları görürsünüz. O günləri mənə yoldaşlar yazıblar ki, sən burada əvəzi müdafiə etsin, Mələt xanım gəlib oturubdur. İqbal Ağazadan tədbirində dinlərat oyumundu, jurnalist o biri neydi? Baxın, fikir verin. Mələt xanım suallarıyla, bu, bilmirəm, bu sırtıqdır bu gədə, buna nə bilmirəm, bunların, bu həyatsızdır ya sırtıqdır. Bunu siz mənə etdir, mələsiniz. Adama sual verir Mələt xanım. Adam hədə ailmi var, bana düşmür. Çox maraqlı bir bunların keçmişi var, baxın, izləyin. Orada desin ki, filan-filan məsələləri, siz saxta o ittihamlar üzərindən bu insanların ölümünə səbəb ola biləcək istintaqı aparın. Nəcəməddin Sadıqovun qərargah rəisi olduğuna görə hətta onun adı hallanırdı, əmrin onun tərəfindən verilməsi, amma istintaqın düzgün aparılmamasında, bəli, hərbi prokurorluğun böyük məsuliyyəti vardı, əgər yanlışlığı varsa cinayəti vardı və o da araşdırılmalı idi, biz də tələb edirdik ki, doğru dürüst araşdırılsın. Mənim aldığım məlumat və bizim araşdırmamızın nəticəsində prosesi durdurulanlardan və istintaqın alınması və geri verilməsi, həm də daxil tədqiqatının dayandırılmasında belə Xanlar Vəliyevində bu və ya digər şəkildə rol olub, yəni müsbət rol olub. Adamlar o qədər həyatsızdırlar ki, bu qədər ortada faktolu ola, hələ də başa düşmə, elə biləcək haqqalla da biləcəklər. Mən imkan verməyəcəm, dostlar. Mən niyə bunları təkcə-təkcə təqdim edirəm? Mən xalqıma bələdəm. Mən bilirəm, millətimin vəziyyətini bilirəm. Və adamlara o qatır kimi yadıda qalsın. Zatırı gözün qabağında qoymayan da o qudurur.
Mütləq bunları gələr zatın tezi xatırladasam bunları. O cümlədən Hikmət, bəli Hikmət, birinci Xanlar Vəliyevə məruz edən Hikmət Həsənov olub qanunsuzluqlarla bağlı. Sadəcə söhbət nədən çıxmışdı bizim ümidin üzərinə gəlmələri? Bola Qazarovda demişdi ki, məndə olan məlumata görə bu işi başladan var idi, başlatmışdılar. Və başladanda da artıq... Siz hansı işi deyirsiniz? Tərtər işini yoxsa Ümid Partiyasının üzərinə gəlmək? Tərtər işini başlatmışdılar. Evet. İqbal Ağazada dedi ki, məndə informasiya var ki, filan bir nəfər filan gecə zəng edib deyibdi. O da ki, artıq bu iş başqa mazariyə yönəlir. Ona görə də adam da əmir verib ki, bu işi artıq dayandırın. Yəni bu söhbətdən sonra üzərinə getdilər ki, bu Xanlar Vəliyevi müdafiə edir. Əslində orada proses başqa cür getmir. Bəli, o zəhlər olmuşdu. Çünki bu işi başladırmışdılar, başqa istiqamətə geçsin. Orada cinayətdə məndə olan məlumata görə... Diqqətə qoraq suyumun dediyinə siz bir şey başa düşürsünüz, yoxsa yox? Cinayət işində də proseslərin hamısı təzədən gedib çıxmışdı Nəzəməddin Sadıqova. Və ona görə də onunla bağlı... Yenə deyirəm, Nəzəməddin Sadıqova çıxa bilər. Amma bu məsələdə məsuliyyət daşıyan, xəbərləri olan... Bizim bir müdafiə nazirimiz var, bir də hərbi prokuror var. Yəni onların əmri olmadan kimsə hansısa, necə deyərlər, məsələdə öz başına, öz fəaliyyət kimi hərəkət eləyə bilərmi? Biz eləyə bilməz, biz deyəsən bir-birimizi başa düşən bilirik. Mən baxdım. Halal olsun, mərahət qalım, halal olsun. Eləyə bilməz, amma işi yönəldirlər qurama başqa istiqamətə alınmır. Alınmayanda proses. Proses alınmır. Sadəcə burada nə cürdür məsələn? Qurban Məmmədov, kişinin heyfini qadından almazlar. Mən sizi kişi bilirdim. Qurban Məmmədov, kişinin heyfini qadından almazlar. Mən sizi kişi bilirdim. Ola bilər ki, bir nəfər, iki nəfər, beş nəfər, on nəfər, on beş nəfər. Amma söhbət artıq yüzlərlə hərbçidən gedirsə, bu zaman işi hara yönətdim, iş hardan çıxdı? Artıq orada ondan sonra hərbi prokurorluq məcbur qalmışdı ki, işi dayandırsın. Milli Təhlükəsizlik Nazirliyindən kimsə zəng edib onlara başa salmışdı ki, artıq bu iş bu istiqamətdə gedə bilməz, çox böyük. İşinizdir dostlar. Bu sırtıqlı da həyatsızlıq yoxsa bu? İqbal nə deyir? Deyir ki, Hikmət zəng eləyibdi, xanına dayandırıbdı. Düzdür mü? Bu da deyir ki, MTN-dən zəng gəlib dayandırıbdı. Ruslan Ocaqverdiyev, Rəbani xanımın həyat yoldaşı, 16 iyunda saxlanılıb, gətirilib, həmin gündə döyülüb, vəhşicəsində döyülüb, öldürülüb. Xanlar Vəliyev istintağa mayın 3-dən rəhbərlik eləməyə başlayıb. Ölənlərin əksəriyyəti ayın 3-dən sonra ölüb. Bu həyatsız adamlar bugün də davam edirlər xanları müdafiə eləməkdir. Baxın siz. Bu qədər fark var ortalıqda. Prezident göstəriş verib. İstintaq gedir. Artıq adamlara bəraət verilib. Hamı bilir ki, cinayətkar kimdir. Adamlar yenə də durub. Mən bilmirəm, bu sırtıqlıqdır Azərbaycan dilində ki, həyatsızlıqdır. Onu siz müəyyənləşdirəcəksiniz. İzləyiniz, o maraqlı söhbətlər var burada. Çox deyək ki, artıq burada başqa məsələlər var, siz dediyiniz deyil. Ona görə o işi dayandırdılar. Yoxsa siz necə hesab edirsiniz? Nə vaxt dayandırıblar? Deməli, baxın, adam danışın qabır. Deməli, Xanlar Vəliyev öldürə gedirmiş. MTN-də zəhk gəlibdir ki, bunun dediyinə görə, indi də val dəyişirlər. MTN-də zəhk gəlib ki, siz düz yetmirsiniz, da bəs öldürməyiniz. Xanlar öldürməyi dayandırıb. Bu nə məqsədlə bu hadisə baş vermişdi? Məqsədlə o baş vermişdi ki, Rusun, deyək ki, 5-ci kolon əsasən Türkiyədən gələn hərbçiləri həmişə sıxışdırırdılar. 5-ci kolon Rusiyanın 5-ci kolonu, Rusiyada qutaranlar buradaydı. Azərbaycan ordusunu məhv edirdilər, Azərbaycanda olan qeyrətli olanları məhv edirdilər. Bu istiqamətdə qurmuşdular ki, bir növ erməniyə xidmət edirdilər. Bu istiqamətdə qurulmuşdu ki, nə qədər bizim qeyrətli oğullar var, döyüşkən oğullar var, milli ruhda düşünən oğullar var, onları məhv eləsinlər. Aleyh Bey, Qurban Məmmədov onanda bu işdə çıxarı nədir, qazancı nədir? Rus maşası olduğunu ortağa qoyulur. Onu da sona qədər apara bilmədilər, o işin üstü açıldı. Söhbət ondan gedir. O üstü açılmalı idi da. Açılmalı idi. Açılmalı idi da. Və yenə də deyirəm, orada kim günahsız oğlanları öldürüblərsə, onların haqqı verilməlidir. Onların, deyək ki, təzminatı da verilməlidir. Ailələrinə də, deyək ki, kimsə hərbidə
adam hərbidə olubdursa hadisə, hərbidə özün günah olmayıb ki, adamların valideynlərinin təzminat, uşağına təzminat verilməlidir, adamların haqqı verilməlidir. Hətta lazımdırsa, səyahət bölgəsində olubsa, bəziləri tələb edir, şəhidlik statusu verilməlidir. Əgər düşürsə o da verilməlidir, niyə də verilməsin? Çox adamlar maraqlıdır ki, bu məsələ ilə bağlı deyirlər ki, kütləvi məzarlıq olub. Mən onun haqqında ətraflı məlumatım yoxdur, amma çox maraqlıdır ki, həqiqətən olubmu? Əgər olubdursa, o məzarlıq açılıbmı? Yəni onun da üzərindən istintaq aparılırmı? Mənim o haqqda məlumatım yoxdur, amma olubsa belə bizim də tələbimiz odur ki, hər şey şəffaf olsun, ictimaiyyətə açıqlansın. Gülür belə, belə başında belə eləyir, əlində hərdən bir belə eləyir. Yəni nə kişiliyə sığır, nə əxlaqa sığır, nə milli mənəvi dəyərlərə sığır. Orada deyə özləri istədikləri formada istədiklərini cəzalandırdım, tutdum, istədiyimi buraxdım, günahsız insanları. Ən azından nəzarət mexanizmi olsun, o müstəqil jurnalistlər iştirak eləsin prosesdə. Deyək, müstəqil qeyri-hökumət təşkilatlarının ictimaiyyət nümayəndələri iştirak eləsin. Biz əzəldən bunu tələb eləmişik, bu bəyanatı vermişik. Mən bilmirəm, bizim günahımızdır. Orada Ümid Partiyasının günahı nə idi? Düşdülər ki, bu müdafiə, kimisə müdafiə eləyir. Burada müdafiə məsələsi olmamışdır. Mən də bütün efirlərdə demişəm, deyirəm də, yenə də deyəcəyəm. Haqq, ədalət yerin tapmalıdır. Hələ də tapmayıbdır, hələ də ordumuzda da müəyyən problemlər var. İndi bəzən orada olduğuna görə adam istəmir ki, açıqlasın, ordu məsələsi bizim üçün kimin üçünsə həssas olmaya bilər, amma şəxsən mənim üçün və bizim üçün həssasdır. 369 nəfər dindirilən adamın içərisindən çıxartsınlar, bəlkə xəyanətkar olmayıb orada. 18 nəfər vətənə xəyanət maddəsindən həbs olun. Xəyanət faktoru da var. Əlbəttə var. Bir hissədə xəyanət faktoru əlbəttə var. Var idi bu vətən xainləri? Əlbəttə var idi. Əlbəttə var idi. Onlar haqda ifşa olundular. Rəqəmləri böyüdürlər ki, miqyas böyüsü. 369 nəfər. Burada xəyanət var idi. O 369 nəfər cəlb olunanların içərisində ermən tərəfə işləyənlər var idi. 105 nəfəri, mən mahiyyətini danışmıram, 105 nəfəri ekspert rəyi ortalığa çıxarsınsa, həkim ekspert rəyi, isə çox şey deyər o cinayət haqqında. Həddən artıq çox şey deyər. 105 nəfərin həkim ekspert rəyi çox ciddi faktlara söykənir. 369 nəfərdən 105 nəfəri zorlanma hadisəsinə görə həkim ekspert rəyi verib. Mənim aldığım məlumat və bizim araşdırmamızın nəticəsində prosesi durduranlardan və istintaqın alınması və geri verilməsi, həm də daxil tədqiqatın dayandırılmasında belə Xanlar Vəliyevin də bu və ya digər şəkildə rol olub, yəni müsbət rol olub. O cümlədən Hikmət, birinci Xanlar Vəliyevə məruz edən Hikmət Həsənov olub qanunsuzluqlarla bağlı. Dostlar, o vaxtı bu PKK dölü və onun əsabələri belə danışanda o zaman siz başqa cür yanaşırdınız. İndi artıq hər şey ortadadır, hər şey aydındır. İndi tamam başqa gözdən baxmaq lazımdır hadisələrə. Mən sadəcə olaraq bilmək istəyirəm. Bunlar səhv eləyiblər, yoxsa sizcə qəsdlə və bilə-bilə bu işin içindədirlər. Sizcə fikirləşirsiniz. Növbəti sujeti izləyəndə də başa düşəcəksiniz. Haqqında daha açıq. Ümid Partiyası ilə Qurban Məmmədov arasında nələr baş verir, sualına cavab vermək istədiyimə görə. Bu andan etibarən mən istədim ki, Qurban Məmmədov yox, bu insana yeni qazanmış olduğu kimliyinə müraciət edeyim. Rus maşası. Yəni, bu insan, hörmətli izləyicilər, bilin, siz də xəbərdar olun ki, özünü tərtər işinin üzərinə bu dərəcədə getməklə bir Rus maşası olduğunu ortalığa qoymuş olur. Eşitdiniz dostlar. Tərtər işinin üzərinə getməklə Rus maşası olduğunu otağa qoydu. Bunu adam o vaxt deyil. Və bugün bu gədələr çıxırlar efirlərə, mənim xalqıma siyasətdən ağıl verirlər. Əxlaq öyrədirlər, Tamillası bunu. Eşiniz nə deyir? Deyir ki, tərtər işinin üstünə getməklə Rus maşası olduğunu otağa qoydu. İndi xahiş edirəm siz deyin, tərtər işinin üstünə getmək lazımdır yoxsa yox? Və tərtər işinin üstünə getməklə mən Rus maşası olub neynədim yəni? Yəni, nə oldu? Siz də bu adamla nevə danışırdılar? Kimdir Rus maşası? Tərtər cinayətini örtbasdır eləmək istəyənlər, yoxsa onun üstünə gedib onu açanlar? İzləyin.
Ciddi tam değil mi? Qoy qarşı tərəf bunun ona qarşı belə deyək də yersiz, qərəzli bir ittiham olduğunu ifadə eləsin. Mən elə sizin efirdən Rus maşasına üzümü tutub deyirəm. Siz keçən il yay ayında Rusiyanın ayrı-ayrı şəhərlərində belə deyək də bəzi hərbi texnikaların hansı ki onlar çoxdan ordu sıralarından xidmətə yararsız hərbi texnika kimi sıradan çıxılmış texnikaların üstünə Azərbaycanın üç rəngli bayrağını taxıb, bir neçə də Azərbaycanlıydı, qeyri-Azərbaycanlıydı, hələ onun özü də mübahisəlidir. Videolarını çəkib paylaşırdınız Azərfürdün efirindən ki, biz vətənə qayıdırıq. Qadırlar deyək. Bu kadrlar deyir, əziz vətənlər, bu kadrlarla biz Qarabağ müharibəsini hazırlaşırdıq, xalqımızı psixoloji olaraq müharibəyə hazırlayırdıq. Baxın. Bilirəm, sən köpəklər əlindəsən, ey vətən. Sən köpəklər əlindəsən, ey vətən. Sən ixilas etməyincə ölmərəm. Kadrları görəndə hər bir Azərbaycanlı necə təsir edir? Dostlar, xahiş edirəm, bu kadrlar sizə necə təsir edir? Bu dinləyəndə bu musiqini, bu görüntünü necə o vaxt sizə təsir edirdi bu? PKK dönüb onun əsabı, hələ qanmır, nə başa düşmür, mən bu deyə vaxt edirdim belə. Bu nə işidir, biz aparırdıq, hələ anlamayıblar, Biz döyüşməyə gəldik. İkinci Qarabağ savaşında harada idiniz? Niyə gəlmədiniz o döyüşə? Kimin əlini oynuyorsunuz? Siz Rusiyadan başqa harada o imkanlarınızı nümayiş etdirə bilərdiniz? Bu sizin Rus maşası olduğunuzu bir daha sübut etmir mi? Bu Rus maşasının başlatmış olduğu tərtər prosesindən sonra nə baş verdi? Türkiyə Müdafiə Naziri Hulusi Akar bəyanat verdi ki, Azərbaycan ordusunda silahlar aparılır, Azərbaycan ordusunun yeni yol xəritəsi hazırlanır. Deməli, sən demə, mən bu işi araşdırmağa başladığıma görə Hulusi Akar bəyanat verir. Çox ağıllı danışırlar. Bugün, hörmətli izləyicilər, bilin, sizlər də şahid olun ki, Azərbaycan ordusunda iki, daha doğrusu Azərbaycan dövlətinin iradəsinə qarşı 5-ci Rus kolonunun təmsilçilərinin bir sabotaj prosesi gedir. Və bu sabotaj prosesinin də mediyadakı ayağı və aləti Rus maşasıdır. Azərfridomun aparıcısı, yaradıcısı olan Rus maşası Azərbaycan ordusunu gözdən salır. Əslində baş verənləri deyir da, orada niyə gözdən salır demək, ya deyirsiniz ki, İzazin nəfərdə o işlər baş verir? Yox. Ümit Partiyasının yanaşması bu məsələdə nəyə, Ləman xanım? Biz deyirik ki, 369 nəfər dindirilən adamın içərisindən çıxatsınlar, bəlkə xəyanətkar olmuyor burada. Siz bunu deyirsiniz. 18 nəfər vətənə xəyanət maddəsində həbs olun. Xəyanət faktoru da var. Əlbəttə var. Bir hissədə xəyanət faktoru var. Əlbəttə var. Xəyanət var idi. O 369 nəfər cəlb olunanların içərisində erməni tərəfə işləyənlər var idi. 105 nəfərin, mən mahiyyətini danışmam, 105 nəfərin ekspert rəyi ortalığa çıxarsınsa, həkim ekspert rəyi, isə çox şey deyər o cinayət haqqında.
Həddən artıq çox şeydir. 105 nəfərin həkim ekspert rəyi çox ciddi faktlara sökənir. 369 nəfərdən 105 nəfəri zorlanma hadisəsinə görə həkim ekspert rəyi verib. Mənim aldığım məlumat və bizim araşdırmamızın nəticəsində prosesi durduranlardan və istintaqın alınması və geri verilməsi, həm də daxil tədqiqatın dayandırılmasında belə Xanlar Vəliyevində bu və ya digər şəkildə rol olub, yəni müsbət rol olub. O cümlədən Hikmət, birinci Xanlar Vəliyevə məruz edən Hikmət Həsənov olub qanunsuzluqlarla bağlı. Və bunlar əslində o işgəncə sistemini mi dayandırıblar? Sistemini dayandırıblar, bəli. Tərtərdə baş verən hadisələrdə cinayət olub. Amma bu cinayətin baş verməsinin səbəbi azərbaycanlıların 5-ci kolon vasitəsilə ələ alınaraq Qarabağdakı ermənilər tərəfə keçirilərək onlara qarşı fiziki zorakılığın tətbiq olması nəticəsində onları Ermənistana işləməyə vadar edilməsi olub. Eşidin dostlar, adamda birləşmişdilər ki, doğrudan da belə bir şey olubdu, Azərbaycan əsgərlərini keçiriblər Erməniyə, onlardan zorluyub onları, nə ediblər? Bu fakt deyil, bu da gizlətmə mümkün deyil ki. Ay, yaramaz gedələr, az sırt xəyasızlar. Siz bunu eləmişsiniz? İndi nəticə ortadadır. Buyurun, meydana şovlar. Hayır, bəli, bugün daxili oyunlar gedir və biz bilirik. Mənə şəxsən materialların hansı formada, şişirdilmiş formada kim tərəfindən ötürüldüyü də bəllidir. Sadəcə istəmirəm görəvdə olan bir adam haqqında, yəni hərbi görəvdə, mülkü görəvdə olsaydı çox rahatça deyərdim. Hərbi görəvdə olan adam haqqında bunu deyim. Mən belə anladım ki, belə başa... Hərbi görəvdə olduğunu görə güyə demir. İndi birazdan görünə deyəcək. Düşdüm ki, baş qərargah rəisi postu və quru qoşunları komandanı və rəisi komandanı postumuz boşdur. Bura kimlərsə təyin olunacaq. Kimlərsə təyin olunacaq. Bura təyin olunacaq adamlar bu hadisədən istifadə edib, ləkəliyib, ləkəliyib. Və Türkiyə təhsilli, Türkiyədə mövqeyi olan, Türkiyənin də dəstəklədiyi, bu vətən müharibəsində mövqeylər olan, imkanı olan adamların hamısı bu və ya digər şəkildə ləkəlləndirir ki, təki Nəcməddinin kadrları davam etsin. Məsələn, vətənlər, bir sual verəcəm, çox xarəm səmmi olun. Bizim apardığımız bu işçi var, tərtər iş, artıq asrım ortadadır. Bugünə qədər siz mənim şəxsən Qurban Məmməd olaraq Müdafiə Nazirliyində, nə bilə dövlətdə, hər hansı bir vəzifədə, kiminsə bir vəzifə qoyulmasına, çıxarılmasına, iştirakın maqına nəsə bir şey sezdiyiz? Hə? Biz başımız sağa bu şahı cinayətini də araşdırdıq. Və subut elədi ki, belə şey olubdu. Nəticəni qoyduq otağa. Bu adam o vaxt nə danışırdı belə? Sizcə məqsədləri bunların nə idi? Bax, mən Rusma şahsıyam, nələr demədilər? Məqsədləri nə idi bunların? Bunların dediyi məndə qarşı iddiamlar var. Bu iddiamlarla bağlı siz, mənim əməlimdə nəsə sezmişsiniz bugünə qədər ki, mən gör, kimisə müdafiə edirəm orada, kimisə hansısa bəzifə qoyuram, nə bilim, Türkiyədə oxuyan belə gəldi, Rusiyada oxuyan belə getdi. Rusiyanın kadrları davam. Nizam Osmanovdur. Nizam Osmanov, birinci korpusun komandiri olan müddətdə alınıb o ifadələr namısı Milli Təhlükəsizlik Nazirliyi. Ondan da alıblar. Ondan bilmirəm, alıblar, almayıblar. Lakin, əsgərin komandiri Nizam Osmanov olub korpus komandiri. Və o adamlar 2011-2012-ci illərdə erməniyə işləməklə bağlı ifadə veriblər. Mən də o vaxt deyirdim ki, o ifadələr də qanunsuzdur. Hamısı zorakılıqla alınıbdır. Çünki Xanlar Vəliyevin apardığı bütün işlər saxtadır artıq. 5 il əvvəl. Bilirsiniz mi nə deməkdir bu? Amma Nizam Osmanovun adı keçmir. Keçmir, heç adına yaxın da durmurlar. Biz də bilirik niyə, nədən ötürü. Eşdiniz də, nədən ötürü, niyə o şahı yayın, dostlar. Bu PKK dölü, bu adamlar özləri, Allah bilir də kimi işləyirlər. Ki, bu şərləri mənə atmaqla çalışırlar ki, tərtərin araşdırmasının qarşısını alsınlar. Niyə bəy? Nəysə, o başqa bir mövzunu söhbət. Adam, siz... Ya, belə getdikcə bu məsələ bir sanki ərəb saçına döndərir. Ərəb saçına döndərirlər, ona görə döndərirlər ki, bəzi adamların cinayətləri gizlənir. Bəzi adamların cinayətləri gizlətdim. Dostlar, bugünə qədər mən kiminci nəyətini gizlətdim burada? Siz nə hiss elədiniz? Elə bir adam oldu bu kimi, onu burada adı səkilsin, mən zərər səymişə deyib, danışma adını səymə. Bu əxlaqsız, bu sırtıq, həyasız adamlar bugün də meydandadırlarsa,
Ve bugün de sen ona salam verirsen sen de onu taysın. Mesela bundadır. Cemiyetin bir özünün ahlakı olmalıdır. Cemiyetin özünün bir karakter olmalıdır. Millet, ail başa düş. Belə adamlar ifşa olup təmizlənməsələ cəmiyyətdə və keçmişi yaddan çıxarıb sabah bəlağatı nitqlərlə gedib xalqın başını dumanlandıracaqlarsa vay sənə aldı. Əzizlərim, bu məsələnin kökü 2017-ci il deyil. Bu adamların əksəriyyəti 2011-2012-ci ildə ifadə verib. Bu bəraət alanları deyir, əbə bu fişi verin. Kökü 2011-ə mi gedir? Bəli, ifadə veribləri cinayət işinin içində var, mən demirəm bunu. Açsınlar cinayət işini oxusunlar. Yoxdur demək, burada cinayət faktı yoxdur demək, məsuliyyəti döyənlərin üzərinə qoyur. Bilirsiniz mi? Diqqətlə qulaq asın, burada çox incə bir şey deyir. Çox diqqətlə bir şey verin. Deyir ki, burada xəyanət yoxdur deyirsənsə, mən deyirəm xəyanət yoxdur. Məsuliyyəti qoyur işkəncə verənlərin üzərinə. Baxın, fikir verin. Ki adam, cinayət faktı yox, bir şey yox. Sən adamı niyə döyürsən? Niyə öldürmüsən? Bayağı biz bunu deyirik. Burada xəyanət faktoru var demək bu adamların... Diqqətlə qulaq asın bura. Burada xəyanət faktoru var demək, yəni var deyəndə nəticə nə olacaq? Baxın. Hamısını kənara qoyub əsl ilanın başına gedib çıxmağa xidmət edir. Eşidirsiniz? Deyib burada əgər biz xəyanət var desək, yəni bu Bərat Ağın uşaqlar doğrudan da xaindir desək, bu bizi aparacaq ilanın başına. Nə başa düşdürsünüz? Bak bu adamlar bu işi aparıbları. Deyir ki, fişi verin, məntiqə baxın adama. Adam diyor parti sədridir. Ki adam siyasət olmaq danışır. Adam çıxır efirlərdə nağıl danışır zamanata. Elə bilir ki, həmişə beləncə olacaqdır. Ay millət, adam deyir ki, burada xəyanət yoxdur demək, bütün məsuliyyəti qoy işləncə verənin üstündə. Mən onu deyirim, bəli. Deyirim, yoxdur. Artıq bu doğru yoxdur. Və məsuliyyət işləncə verənlərin onun təşkilatçılarının üzərindədir. İkinci fişi də diqqətən fişi verin. Deyir ama burada biz desek ki var. Bu bizi aparacak ilahın başına. Necə aparacak hoca düşmədi? Sən mənim günahsız övladlarımı da günlərin öldü zorla ilahın başına aktarsan. Mən deyəndə ki orada xəyanət yoxdur. İlanın başı onu tapıracaq. Yoxsa xəyanət var deyib ilanın başını tapacaqdınsa ne tapamışsan bu günlərə qədər? Tapardı 5 ildir. Adamlar 5-6 il yatırılırsa da ne tapamış ilanın başını? Burada xəyanət faktoru var demək, bu adamların hamısını kənara qoyub, əsl ilanın başına gedib çıxmağa xidmət edir. Bunlar da, burada xəyanət yoxdur. Xəyanət olmayıb, Azərbaycan ordusuna qarşı qətliyam törədiblər və s. və s. deməklə Nəcməddinləri gizləyirlər. Eşidiniz dostlar, mən Qurban Məmmədli burada xəyanət olmayıb deməklə Nəcməddini sən demək gizləyirmişəm. Bu adam bu sözləri o vaxt deyirdi dostlar. Bir çoxları inanırdılar. Ən azı onun yanında olanlar, ayda ondan əmək qalanlar, hələ ayılıb qanmayıblar ki, adam ləyəqətini bu qədər satmaz. Bu, mənim millətimə qarşı, dövlətliyə qarşı xəyanətdir bu alçağın elədiyi. Bu, sırtığın və həyasının elədiyi mənim dövlətliyə qəsdir. Deyir ki, burada xəyanət yoxdur demək, baxın, şey müdafiə eləməkdir. Nəzmədini müdafiə eləməkdir. Nəzmədini necə biz müdafiə elə bilirik? Yəni, nəyə inirik? Baxın. Burada xəyanət yoxdur. Xəyanət olmayıb, Azərbaycan ordusuna qarşı qətliyam törədiblər və s. və s. deməklə Nəcməddinləri gizləyirlər. Siz nə başa düşdünüz? Nə anladınız? Mən deyirəm, burada xəyanət yoxdur. Nəzməddin, Zakir Həsənov ələ verib, mənim millətim orada qırıblar. Genosid eləyiblər. Sizcə, burada xəyanət yox deyən Qurban Məmmədli haqlıdır. Bu aparır Nəcməddini və Zakir Həsənov başqalarını ifşə eləməyə. Yoxsa bu yaramazın dediyi, bu nə məntiqdə danışırdı o vaxtı belə? Hə, doğrudan, Prezident İlham Əliyev dedi ki, burada xəyanət olmayıb. İqbal Ağazadə. Bu PKK dövrü demək istəyir ki, İlham Əliyev Nəcməddin Sadıqovu qoruyur. Edərsiniz. Bu suallara cavabı siz verməlisiniz. Bu adam sırtıqdır yoxsa həyasız?
Bugün tərtər işinin yenidən aktuallaşdırılması, döyüşən generallarımızın hədəfə alınmasının bir səbəbi də Azərbaycan Silahlı Qüvvələrinin NATO standartlarına uyğun formalaşmasına qarşı olan qüvvələrdir. Əziz... Eşdiniz? Deyir ki, tərtər işinin üstünə getmək, onu aşmaq cəhd edəmək, NATO standartlarına uyğun ordunun qurulması mani olmaqdır. Bu adamlar o vaxt deyən adam bunu danışırlar dostlar. Güya mən tərtəri ona görə atıram ki, mani olam ordunun Türkçə standartlarına uyğun olması. İndi soruşmaq lazımdır ki, bu sözü o vaxt deyirdiniz ha, bu niyə deyirdiniz, nə məqsədlə deyirdiniz? Nəyə mani olmaq istəyirdiniz bu tərtər işin açılmasına, niyə? Sən vətənlərim, dəyərli Azərbaycan Silahlı Qüvvələrinin sevdalısı olan insanlarımız, bu günlərin bizi sapı bizdən olan baltı ilə doğrayırlar. Sapı özümüzdən olan baltı ilə qolbudaq etmək istəyirlər. Və bizim ən güclü yerimiz olan Azərbaycan Silahlı Qüvvələrini, onun döyüşən generallarını gözdən salmaqla məkirli düşmən öz məqsədlərinə yetmək istəyir. Və təəssüflər olsun ki, bu işdə də sapı özümüzdən olan baltalarla yanaşı, həm də xeyli sayda insanlarımızı saxta arqumentlərlə, saxta sübutlarla inandırıb, bu proseslərdə Azərbaycan ordusuna qarşı aparılan bu çirkin kampaniyaya cəlb etməyə nail olublar. Qurban Məmmədov, kişinin heyfini qadından almazlar. Mən sizi kişi bilirdim. Talih bəy, Qurban Məmmədovun onda bu işdə çıxarı nədir, qazancı nədir? Rus maşası olduğunu ortağa qoyulub. Görünür adama verilən sifariş ondan ibarət. Gülür belə, bax, belə baş. Üzr istəyirəm. Bu tərtəri aşmaq necə olur, ey Rus maşası olur? Mən tərtərin, Rusiyanın, Azərbaycan ordusunda tərtərdə törətdiyi cinayəti aşmışam. Mən Rus maşasıyam, yoxsa əksinə, kim Rus maşasındır? Tərtərin açılmasına mani olmaq istəyən bu sırtıq və həyasızlar, burada dostlar yaxşı yazdılar ki, bunlar həm sırtıq da, həm həyasız da, amma biri yazdı ki, yox, bunlar nə sırtıq, nə həyasız, bunlar satqındırlar. Bunlar satqındırlar, doğrudan da satqındır bu adamlar. Ona görə də bunların hər birini çağırmalıdır Qasım Məmmədov, müddət indirməlidir ki, gəlin də sizdəki məlumatlar qoyun ortalığa. O vaxt siz niyə mani olurdunuz? Əslən vətənlər, cinayət dilində biz danışsaq, cinayət prosesual məcəlləsinə görə bu adamlar hamısı cinayətin köməkçiləridir. Cinayətin köməkçiləridir. Cənab Qasım Məmmədov, çox xahiş edirəm bu adamların əməlini düzgün tövsiyə edin. Əlində belə eləyir, əlində hərdən bir belə eləyir. Yəni, nə kişiliyə sığır, nə əxlaqa sığır, nə milli mənəvi dəyərlərə sığır. İstintaqın alınması və geri verilməsi, həm də daxil tədqiqatın dayandırılmasında belə Xanlar Vəliyevin də bu və ya digər şəkildə rol olub, yəni müsbət rol olub. O cümlədən Hikmət, birinci Xanlar Vəliyevə məruz edən Hikmət Həsənov olub qanunsuzluqlarla bağlı. Əzizən vətənlər, dəyərli dostlar, özünüz faktları gördünüz. Dünənlərdən bu gündə həyatlığını davam elətdirirlər. Əli Kərini də, Qənimə Zahid də, İbar Ağazadə də, ətrafı da. Burada mən səslənirəm Əli Kərimlə Qənimə Zahidə. Əgər siz doğrudan da İbar Ağazadə kimi qəstlə və bilə-bilə bu cinayətə iştirak etməmişsinizsə, siz bu çətənin üzü deyilsinizsə, gedin ifadə verin, niyə səhv etdiyinizi əsaslandırın. İqbar Ağazadə və başqaları ilə bağlı isə burada mən müraciət edirəm baş prokurora, Kamran Əliyevə. Bu adamlar cinayətkardılar. Bunların hamısını çağırıb, bu cinayətin törədilməsində təşkilatçı yox, köməkçi olduqlarına görə mütləq cinayət məsuliyyətdən cəlb olunmalıdırlar. Əsəl vətənlər, millət belə ola bilməz. Bu adamlar dayanmadan gecə gündüz Azərbaycanda bu tərtərlə bağlı ictimai şüur bombalayırdılar ki,
yanlış informasiya yaysınlar. Nə baş verdiyinin mahiyyətini, hadisənin mahiyyətini xalq anlamasın. Mən dəfələrlə soruşmuşam, bir də soruşuram. İstəyirəm, siz biləsiniz nə baş verir. Birdən, ki, mən zəifi göstərsəydim, şəxsən mən, zəifi göstərsəydim, bunların bu hüzumlarına dözməsəydim, əşi, cəhənnəmi və də bəhsdə bunlar da məni boğaza yığdılar deyib, çəkilsəydim kənara. Bu tərtər açılacaqdı mı? Mən açıq deyirəm, hamı çox xaric, mən böyük fikrini yazsın. Mən bunu özümə üçün demirəm, ha? Mən sənin üçün deyirəm ki, belə vəziyyətlərdə mütləq prinsipal olmaq lazımdır. Həqiqi, bildiyin bir həqiqət varsa, onun uğrunda döyüşmək lazımdır. Qətiyyən, heç bir qüvvədən qorxmaq, bir dənə Allah. Əgər sən bir şeyin həqiqət olduğunu bilirsən, Allaha güvən. Bizə Allah yetər. Düşmən mənə böhtən atacaq, mənə söyəyəcək. Əli Kərimli bu günləri dostlar. Bak, burada küsə söhüşünü söhüdürüdü biz. Gördünüz də, bəzi dərhal küsə söhüşü söhürlər. Bu olan əxlaqıdır. Mən indi söyləcəyəm deyə, mənə böhtən atacaqlar deyə geri mi çəkilməliyəm? Sonda bu millətin gələcək necə olacaq? Bak, bu yetim yetini kim müdafiə eləməlidir? Əslən vətənlər. Bu işlərdə cəsarətli olmaq lazımdır. Ardıcılı olmaq lazımdır və prinsipal olmaq lazımdır. Cəsarəti olmayan kişi gəl girməyə siyasətə. Burada ölüm var, itim var. Əgər bir tərəf, qarşı tərəf, mənim xalqıma, dövlətmə, millətmə qarşı bu cinayətləri qorxmadan, gözün qırpmadan törədibsə, mən də qorxmadan və göz qırpmadan onlardan o qisasımı alacaqam, almalıyam. Sən eğer özünü psixoloji olaraq belə hazırlayacaqsansa, nəticə əldə olacaq. Yox, elə belə, qrant xatirinə, qrant xatirinə iş görəcəksənsə, axır olmayacaqdır. Və buradan Əli Kərimdən bir daha hamımızın göz qabanda soruşuram və istəyirəm siz düşünərsiniz. Dostlar, Əli Kərimli iddia edir ki, bu Oqtay Gülaliyev onun əqidədaşıdır, dostudur, qardaşıdır, düzdür mü? Bu Zəfər Əhmədov, o çəkiliş aparan var da orada. İndi özün hüquq müdafiəsi kimi təqdim edir, yazıq bu cəmiyyətə ki, onu çıxarıb televiziyalara, hüquq müdafiəsi kimi sırırlə bu zamanda. Adamın elementar sabadı yoxdur ya, dünya görüşü yoxdur adam, hə ki? Soruşuram, əsr doğrudan da Oqtay Gülaliyevin silahdaşıydısa, niyə Oqtay Gülaliyevin apardığı işi davam etdirməmişsiniz? Soruşuram da sizdən, bu suallar mütləq cavab verilməlidir. Əgər siz doğrudan da tərtər işin asılmasını istəyirdinizsə, nəyə görə Oqtay Gülaliyev vurulandan sonra, xəstələndən sonra o işin araşdırılması dayanıb, niyə? Mənə cavab verə bilərsinizmi? Əsən vətənlər, siz necə fikirləşirsiniz? Niyə dayanıb o iş? Bu əqidədaşdır, Əli Kərimlinin əqidədaşıdır. Soruşam səndən şəxsin, kişi kimi açıq deyim. Sən evi adamın dostluq eləyəsən, əqidədaşın ola, bir partiyada olasan, onun apardığı işin yaramçıq qalmasına imkan verirsən, yoxsa yox? Və sən doğrudan da gör, bu dövlət təfəkkürdən düşürsənsə, sən gör, siyasiyyətçisənsə, əlva bu boyda fark düşüb. Rejimi ifşa eləmək, bir baxın, rejimi ifşa eləmək, xalqın gözündən salmaq və onu dəyişdirmək üçün tərtər boyda fakt. Bunu Allah getirib bu millətə, bu müxalifətə. Niyə istifadə eləməmişsiniz? Soruşuram da sizdə, niyə istifadə eləməmişsiniz? Yalan deyirəm, dostlar. Sən etə əqidədaşsan ki, mən ölürəm, mən yıxılırəm, xəstələnirəm, mənim onun işim qarımsız qalır. Və sən deyirsən, mən tərtər aşmaq istəyirəm. Mən də ki, onu tələb edirəm, o haqq bərpə olsun. Niyə aparmamışsınız? Niyə eləməmişsiniz? Və nəyə görə o işi aparan Ərəxsun Oruçluya qarşı deyəmədən böyükdən atırdınız, ağzınıza yaran söhüşü yaran, mən cəhənnəm, mən örgənmiş tanım, mən heç. Ərəxsundan nə işləyirsiniz siz? Dostlar, bunlar ne deyirəm? Bu sırtıq və həyasız adamlar bugün də meydandadırlar, bugün də xalqın düşüncə o doğru, ictimai dəyən düzgün formalaşmasına mani olurlar. Amma biz bir kəm verməyəcəyik.